Salam, Davranış TV kanalının izləyiciləri. Bugün artıq əməkdaşımız bir çox rayon, şəhər, kənd və qəsəbə bələdiyyələrində olmuş, bələdiyyələrin gördüklərlə bağlı maraqlanmışdı. Belə bələdiyyələrin biri də Xətai bələdiyyəsinin sədri Əliyar Məcidoğlu Əliyevdir. Əliyar Məcidoğlu Əliyev Xətai rayon Xətai bələdiyyə üzvlüyündən namizədliyini irəli sürmüşdür. Getmək istəyirik ki, Əliyar Məcidoğlu Əliyev 27 sentyabr 1954-cü ildə Gürcüstan Respublikasının Dmanis rayonunda anadan olmuşdur. 1971-ci ildə Qərbi Azərbaycanın Amyasa rayonunun Əzizbəyev kənd orta məktəbini bitirmişdir. 1972-74-cü illərdə ərzində hərbi xidmətdə olmuşdur. 1975-1977-ci illərdə Bakı Maliyyə Kredit Texnikumunun, 1981-1986-cı illərdə isə Moskva Kooperativ İnstitutunu təhsil almışdır. 1988-ci ildə Amyasa rayonunun 1988-1999-cu illərdə Bakı şəhərində müxtəlif təşkilatlarda müfəttiş, baş müfəttiş, iqtisadçı, direktor, idarə rəisi vəzifəsində işləmişdir. 1999-cu ildə ilk bələdiyyə seçkilərində, 2004-cü ildə ikinci bələdiyyə seçkilərində, 2009-cu ildə üçüncü bələdiyyə seçkilərində, 2014-cü ildə dördüncü bələdiyyə seçkilərində Xətai rayon bələdiyyəsinə üzv seçilmişdir. Hal-hazırda Xətai bələdiyyəsinin sədri vəzifəsində icra edilir və 23 dekabr 2019-cu ildə bələdiyyə seçkilərində yenidən namizədi irəli verilmişdir. Dekabrın 23-də bələdiyyə seçkilərində ona səs verməyi platformasının rəqsini tapmışdır. Platforması Azərbaycan Respublikasının Konstitusiyasının, Azərbaycan Respublikasının Prezidentinin sərəncamı və bələdiyyə haqqında hüquq qanunverici bazasında rəhbər tutaraq seminarlarda, iclaslarda, treninglərdə iştirakçı olduğunu bir sıra hökumət və qeyri-hökumət təşkilatlarında, o cümlədən Milli Məclisin komitələrində, Bələdiyyələrlə İş Mərkəzinin, Seçki Sistemləri üzrə Beynəlxalq Fondunun, Beynəlxalq Respublikaçılar İnstitutunun, Beynəlxalq Təhqiqatlar və Mübadilələr Mərkəzinin, Dünya Bankının tövsiyələrini nəzərə alaraq 1999-2009-cu illərdə bələdiyyə üzv olduğum Xətai rayonunun bələdiyyə həyata keçirdiyi, bilmədiyi bir sıra tədbirlər həyata keçirməyə çalışacağını bildirilir. Bələdiyyə inzibati ərazisində yaşayan sakinlərin iqtisadi və sosial ekoloji problemini aradan qaldırması platformasının birinci yeri tutur. İkinci yerdə bələdiyyə mülkiyyətinin əmlakına verilməsi. 3. Vətəndaşların bələdiyyə üzvlarının səmərəli istifadə etmələri. 4. Vətəndaşlara hüquqi yardım göstərilməsi. 5. Vergi ödəyicilərinin bazasını dəqiqləşdirilməsi. 6. Vətəndaşların bələdiyyə işində fəal iştirakı, məhəllə komitələri yaradılması. 7. Yerli büdcənin tərkibində, təhlilində, icrasında seçicilərin iştirakı. 8. Bələdiyyə büdcəsində yerli vergilərlə və ödənişlərin nəzarəti. 9. Büdcə səhvlığın və büdcələrarası münasibətlərin tənzimlənməsidir. Əziz seçicilər, həyata keçirmək istədiyi tüm bu tədbirlər sizin rifahınızı və həyat səviyyənizi yüksəltməsinə xidmət edəcəkdir, deyə Əliyar Məcidoğlu Əliyev bildirilib. Əliyar Məcidoğlu Əliyevin daha çox platformasından əlavə və kəndə yolların təmiri və kənd yolların hazırlanması istiqamətində də bir sıra işlər görüb. Və gördüyünüz kimi yolların təmiri artıq Xətai rayon bələdiyyəsində yolların təmiri ilə bağlı işlər görülməkdədir. Bu da ondan irəli gəlir ki, Əliyar Məcidoğlu daha bununla iş yekunlaşdırmır. Bu sadəcə bir çox işlərin görülməsində və fədakar olduğu işlərin daha da mükəmməl olması üçün əlindən gələni əsirgəmir. Gördüyünüz kimi artıq Əliyar Məcidoğlu və bələdiyyədə gördüyü işlərin təmirindən sonra və o yolların demək olar ki, asfaltlaşma işi tam qaydasına salınmışdır. Bu, onun əsas predimentindən, Əliyar Məcidoğlunun iş predimentindən ondan irəli deyil. Sadəcə, artıq demək olar ki, yollar sıf qaydasına salınmış və nəqliyyatın hərəkətini demək olar ki, heç bir məhdudiyyətlər Xətai bələdiyyəsində yaranmır. Bu, ondan irəli gəlir ki, Xətai bələdiyyəsində hələ görüləsi işlər bununla yekunlaşmır və gördüyünüz kimi artıq yenidən təmir işləri aparılır. Məhəllə və küçə yollar asfalt döşənir.
hazırlanır və əməkdaşlarımız bu həmin hadisəni lentə alarkən bunları görmüşdülər. Digər bir yol isə bələdiyyənin gördüyü artıq demək olar ki, hal-hazırda işlərdə biz çəkiliş qrupumuz oradalarkən onların hal-hazırda işlədiyini canlı şahid oldular və gördülər ki, bələdiyyə doğrudan da durmadan işini davam etdirirdi. Bu sujetləri lentə alarkən daha da biz qeyd etdiyimiz ki, məhəllə və ara yollar. Bəli, görürüz ki, məhəllə və ara yollarda da bələdiyyə demək olar ki, işlərində sıx dönüş yaratmışdı. Məhəllə və bələdiyyə yollarında artıq təmir işləri davam etdirilib. Hər halda texnikadan istifadə olunur və texnikanın istifadəsindən gördüyünüz kimi bələdiyyə demək olar ki, bütün səy və əsirgəmir ki, kəndin rifası üçün işlədim. Əksəriyyəti kənddə poçt şöbəsinin yaxınlığında da təmir işlərinin aparılması bələdiyyənin işindən də fəallıqdan irəli gəlir. Hələlik bu qədər. Qarşıdakı bələdiyyə seçkilərlə bağlı bizə açıqlama verən Əliyar Məcidoğlu Əliyevin iş predmeti haqqında daha sizə ətraflı məlumat verəcək. Bizi kanalımıza abunə olun, Davranış TV kanalı yazın və abunə olun.